Hər vaxtınız xeyirli olsun dəyərli dostlar. Dövlət ipotekasına yararlı paket qutucalı qazın suyun çıxan fasiləsiz olduğu mərkəzi kanalizasiyanın fəaliyyət göstərdiyi metroya gedən marşrut yolunun 200 metrliyində yerləşən belə bir ev çəkib təqdim eləyirəm. Qiyməti cəmi 49.500 manatdan təklif olunur. Bir maşınlıq həyətyanı sahəsi var. Cüt kubiklə inşa olunub 40-ın 40-a karkaz beton fundament üzərində. Əvvəldən axıracan cüt daş və mərtəbənin yekununda beton kəmər atılıb. Metroya gedən marşrut yolunun maksimum 200 metrliyində yerləşir. Belə bir həyətyanı sahə var. Mərkəz kanalizasiya var. Kombo aparatı burada quraşdırılacaq. İki geniş otaqdan ibarətdir. Proyekt bu qaydadadır. Solda zal, mətbəx, sağda yataq otağı, bu isə sanuzel. Burada yerləşir evin qonaq otağı. Möhkəm tikilmiş bir evdir. Möhkəm ev axtaranlar mütləq izləsin. Bu evdən çox idi. Təkcə ikisi qalır, iki ədədi qalır satışda, dəyərli izləyicilər. Kondisioner xətti, televizion xətti çəkilib, hər biri hazır vəziyyətdədir. Davam etdikdə burada yerləşir belə bir mətbəx sahəsi. Geniş mətbəx sahəsi var. İşıqlandırmada spotlardan istifadə olunub sadəcə. Texnik səbəblərdən ötürü işıq qoşulu deyil. Bura evin yataq otağıdır. Kifayət qədər geniş yataq otağı var. Hardasa 12-15 kvadrat metrlik bir yataq otağı var. Qapılar da ağ qapılardır, qara cəftələrdən istifadə olunub. Bura isə evin sanuzelidir. Qiyməti 49.500 manatdır. Əla yerləşməyə sahibdir. Qaz, su, işıq fasiləsizdir. Mərkəz kanalizasiya var. Ünvanı qeyd eləyim, Masazırda 6 nömrəli məktəbin yaxınlığı, 569 nömrəli marşrut yolunun 200 metrliyində yerləşir. Ətrafda bütün növ ictimai yaşayış obyektləri yerləşməkdədir. Əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.